Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda daha bir məktəbdən video yayılıb. Asfiber.com haber verir ki, sosial şəbəkədə yayılan videoda şagirdin məktəbdən qaçması lentə alınıb. Belə ki, şagird məktəbin pəncərəsindən çıxaraq yerə tullanıb. Onu başqa bir şagird lentə alıb. Həmin görüntüləri təqdim edirik.